Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler dalokatorundan izlənilən atmosfer proseslərinə əsasən 22 iyul saat 9:30 radələrində 250 kilometrlik radiuslu ərazidə əsasən yağmursuz, dəyişkən buludlu hava şəraiti qeydə alınır. Lakin Zaqatala, Qax, Şəki, Oğuz, Balakən rayonlarının bəzi yerlərində qısa müddətli zəif yağıntılı hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən, qərb ərazilərində zəif qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Göygöl rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi, lakin bəzi yüksək dağlıq və şimal qərb rayonları ərazilərində arabir yağıntılı olacağı, bəzi yerlərdə arabir intensivləşəcəyi, şimşək çağacağı, dolu düşəcəyi proqnozlaşdırılır.